18 dekabr Beynəlxalq Miqrant Günü münasibətilə Azərbaycanda miqrantlar bərabərliyi, müxtəlifliyi və inklüzivliyi mövzusunda tədbir keçirilib. Əcnəbilərin, vətəndaşlığı olmayan şəxslərin, əməkçi miqrantların, o cümlədən qaçqınların hüquqlarının qorunması cəmiyyətə inteqrasiyasının hər zaman dövlətin diqqətində olduğu qeyd edilib. Müxtəlif dinlərin və xalqların nümayəndələrinin birlikdə sülh şəraitində yaşaması, onların rifahı, hüquq və azadlıqlarının müdafiəsi məsələləri diqqətə çatdırılıb. O da qeyd edilib ki, bəzən turizm məqsədi ilə Azərbaycana gələn miqrantlar qanunsuz fəaliyyətlə məşğul olurlar. Belə hallara qarşı tətbiq edilən inzibati qərarların sayı 2 dəfə artıb. Tədbir çərçivəsində müxtəlif ölkələrin mədəni irs, məişət, kulinariya nümunələrindən ibarət sərgi, Azərbaycanda miqrasiya sizin obyektivdə adlı foto müsabiqənin iştirakçılarının çəkdikləri şəkillərdə nümayiş olunur. Bugünkü tədbirin xüsusi bir mövzusu da var. Bu, əcnəbilərin inteqrasiyası məsələsidir. Yəni, ölkəmizdə olan yaşayan əcnəbilər özlərini nə qədər rahat hiss edirlər ölkəmizdə və nə qədər Azərbaycan cəmiyyətinə inteqrasiya oluna bilirlər. Təbii ki, bu istiqamətdə dövlət orqanları da və həmkar qurumları da birgə səy göstərirlər ki, ölkəyə daxil olduqları gündən onların məlumatlandırılması, dövlət xidmətlərinin əlçatanlığının təmin edilməsi, onların çağrı, belə deyək, zəngləri formasında, öz danışıqları dillərdə məlumatlarla təmin edilməsi, sosial məsələlərinin həlli hər biri dövlətimizin diqqətindədir.